Salamlar dostlar. Fikirləşdim ki, nə video çəkim, nə edeyim. Bax, TikToka reaksiya bu gün çəkəcəm. Baxdım, əgər elə yaxşı alınsa elə davamlı şəkildə TikToka reaksiya çəkəcəm. Çünki baxıram ki, yəni Azərbaycanda belə şey tutur da, yoxsa mən belə bunun öncəki videolar belə açıq darıxdırıcı idi. Mən bir izləyici olaraq baxdım, mən açıq özüm sıxıldım. Yəni siz də məndə sıxıldınız. Nəysə, başlayaq videolara reaksiya bildirməyə. Sen şaklığı telefonda gördün. Az kaldı bak Allah hakkı. Yüreğim gider. Yaladım telefonun üstünde her yeri o. Öptüm bak sana. Ben gece gündüz beşer koymayacağım. Bak bizi yaradan Allah'a and olsun. Ay da, valla deyirəm, yaşım vurdu. Ağsaqqal deyir canım üçün. Nə olub dərdinə? Bu bir söz tapamadım, ne demək, neysə. Kaşım gözüm süzerem, elim giyimden gezerem. Böyle qəşəng oxur mahnı, nə deyim. Səsinə qüvvət var, gözəl insan. Allah səsinə qüvvət versin. Evlendiniz? Yo, evlənmədi. Sadəcə danışdıq, görüşdük. Söhbət zat. Üstündən bir ay, 2 ay keçdi. Dillə hamilədir. Yani Hemen- söhbət ağır olubdu qardaş. Bu söhbət deyil artıq. Düz deyir, bu söhbətdən keçib, ta. Söhbət olmur, neysə. Nə oxudur, hamı bilir. Sizə bir sual verə bilərəm. Uşağı dünyaya gətirəndə neçə dəfə əmizdiribsən? Nə versin? Allah kömək olmuş, sayırdı mı? Neysə, keçib opsi video. Gecələr yata bilmirəm. Qarabasmalarım çox olur. Yetənə yetirəm, yetməyənə bir dənə daş atıram. Çoxdan belə gül flağa qoyur bunu belə gül, yəni bunu gülmək məqsədlə paylaşıb da, yəni adam olur da, yəni həqiqətən o duruma düşür. Yəni belə kimsə var qoymaq lazım deyil. Prosta indi qadının indi belə mimika belə ola bilər, belə çox belə sərt deyil, çox adamlar belə bax flağa qoyur bunu. Kommentariyalar girib oxuya istəyirəm. Mən əsas deyirəm kommentləri. Kommentləri oxumuşdum, məsləhət insanlara qoyur. Nedir dərdin oğlum? Hara gedibdin? Mən uşaqlar bilmirəm. Ay qardaş bir ağlama danış normal bu ne da? Bir özüne gel bu nedir belə normal danış görün. İnteresindir, valla pis olduğum açıqdır. Allah heç kəs oturması olmasın da. Vəbşi var ya, ümumiyyətlə, oğlan pis vəziyyətə düşmək çox pis şeydir, alın dolarlara deyirəm. Mən interesin olduğum oldu, tükün birimiz oldu. Hem yüzü hem ağzı. Qurbanım beləsinə, nə deyim beləsinə. Qurbanım beləsinə, nə deyim beləsinə. Hava kimi, meh kimi dolaram. Tamam, gördüm çox duyğulandım ana bunları. Allah bir yazıda qocatsın, ne diyeyim. Eşqim sənə bu qədər. Hər bir oxucu nətər oxuysan. Bəlkə super oxuysan elə. Mən də güldürdüm. Neysə, keçək opsi videoya. Ərimiz var. Yox. Bu əri yoxdur. Niyə? Nəyəcəm mən bunu hiss eləmədim. Oradan gələndə mən çox vaxt hiss edirəm ki, hə, amma sizdə hiss olunmadı. Heç ərdə olmamısan. Olmuşam, Hə. Ayda, neysə. Bir söz deyə bilmirəm. Bu barədə hər bir söz deyə bilmirəm. Bir elim qabağımda, bir elim dalımda. Bu ne sözdür? Bir elim qabaqda. Karşımda açılmak... Ağır geliyorsun, onun felsefe manası. Yok, bu necə başa düşür? Hadi dinleme kabiliyeti olsun Ya, da. Elçi sen konkret iman Olmaz, şiiri dinle. Yaxşı olsun, hə. Bir elim qabağımda, bir elim dalımda. Ne deyim oğlum, bir söz deyə bilmirəm. Amma onu deyə bilirəm ki, çox gülməli şeirlər yazır, hamd Allaha. Həqiqi deyirəm, mən şeirlərə baxıram ki, gülürəm çox var.
Gülməli şeylər yazır. Mən özüm maraqlı gəlir. Bir gülmək üçün arada alfabetik şeylərini oxuyuram. Burada nə var ki? Mən xahiş edirəm. Nə deyim? Mən xahiş edirəm. Xahiş edirəm. Axı niyə? Axı niyə? Axı niyə? Nə bilim, Allah bilir başım nə gəldi. Gülmək də tutur neysə. O indi bir Allah bilir başım nə gəldi. İndi ağıl düşmüyorsun. Boy, ay Rəqsanə. Enindən uzunum falan. Bir götür. Mikrofonu götür. Sən neçə yaşın var? Sən belə bu arada. Söz deyim, valla deyirəm, Allah kömək olsun. Bilmirəm ki, lağı qoyanlar da olacaqdır. Gülməyənlər də olacaq. Böyük ihtimal. Bu kommentaryalarını oxumamışım sözün açığı. Yəni artıq çəkdən, yəni özüm əziyyət çəkmişəm. Onun nə olduğunu çox yaxşı bilirəm də, yəni. Adam mən çox açıq, çox kompleks edirdim. Yəni yalan nə deyim indi hələ bir cür. Allah kömək olsun. Valla deyirəm kimsə lağı qoymaq lazımdır da, kimsə belədir, elədir. Yəni bilmirəm o sonra başımıza nə gələcək. Axşam məni saldıranda, Aslan bir köz ötürdü. Çünki xatirəsi var idi orada. Hara saldılar səni? Otelə salanda. Otelə. Aha. Saldıranda Aslan dərindən nəfəs aldı. Ah çəkdi. Çünki oteldə xatirələri var idi. Sağ olun, öz şapalaq ki. Ay Allah, görən nə deyir bu. Allah nə danışır. Valla deyim, bunu oxumamışdım. O tapdı çıxdı qabağıma. Eləmə. Bu nə reklam edirlər? Valla deyirəm, bu nə reklam edirlər? Bunu mən uşaq idim xəbər görəndə. İndi təkrar paylaşıb trendə salırlar. Sal. Yerə sal. Sal. Sındı. Aha. Yaxşı. Yeri var. Sənlə balaşqa oynayaram mən. Mən bu nənə kimi heç oynayamıram. Sözün açığı deyim. Yəni belə oynaya bilmirəm. Gəl yanıma danışsın hamı bizdən. Səndən alıram çünki enerji. Səni mən buraxma. Neysə dostlar. Bugünlük bu qədər. Gələn videolarda görüşənədək. Sağ olun, salamat qalın.